Prezident İlham Əliyev İsmayıllı rayonunda əkin sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılmasına və əhalinin içməli suya tələbatının ödənilməsinə dair əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən İsmayıllı rayonunun əhalisi 37660 nəfər olan 7 yaşayış məntəqəsində əkin sahələrinin və əkin üçün istifadə olunan həyatyanı torpaq sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılması, habelə əhalinin içməli suya tələbatının ödənilməsi üçün 10 ədəd subartezyan quyusunun layihələndirilməsi və qazılması məqsədi ilə Azərbaycan Respublikasının 2020-ci il dövlət büdcəsində dövlət əsaslı vəsait qoyuluşu üçün nəzərdə tutulan vəsaitin bölgüsündə Azərbaycanın rayonları su təchizatının yaxşılaşdırılması məqsədilə subartezyan quyularının qazılması üçün göstərilmiş vəsaitin 700 min manatı Azərbaycan Melorasiya və Su Təchizatı Açıq Səhmdar Cəmiyyətinə ayrılıb. Röya İsrafilova, Qəbələ TV.